Başka sözün yoksa gidebilirsin. Benim Rauf'la biraz söhbetim var. Yaş. Hayır ola bala, ne tez yapmışsın? Ne olur? Evin gelini hatırına deyip. Gələt eləyər evin gelini mənim hatırımə deyər. Kim? Rəna. Rəna. Ne deyib ki? Ne olur? Cənnət xala, bax indi bir söz deyəcəyəm. Amma xahiş edirəm, ona hazır ol. Çünki mən sənin davranışından görə biraz narahatam, vallahi. Sonra... Tofiq, qutar, qutar bu davranışın zat söhbətini. De görüm nə olur. Hazırsız da? Hə də, hə, de! Ay, yazıq arvadın ürəyi çəkildi, sənin ürəyin çəkilsin. Tofiq, de də. Demək belə, mən işdən çıxdım küçəyə. Bir də gördüm ki, Rəna küçədə bir dənə oğlanla... Söhbət eləyirdi. Özü də söhbət eləmirdi, əməlli başlı elə bir oğlan bunu ilə loxtu-loxtu yana razborka xırdalıyırdı. Bir dənə təsbihə çatmırdı. Nə danışırsan isən? Kəmranın getdiyi bir gündür. Ah, sən bu ayağı sürüşkənə bax. Bəs nə bilmişdin, hə? Nə bilmişdin? Biz elə onu deyirik də sənə də. Burada nəsə başqa bir söhbət var, cənnət mamam. Burada küllü miqdarda pul söhbətidir. Allah bilir hansı kişidən alıb pulları gətirir, sevdan adına sırır bizə. Dilləri bir də, ikisinin də dili bir deyə. Görüm Allah onların ilə ikisinin də qabağına çıxartsın. Elə bildikləri qədər çəksinlər onlar görün məni. Amin, amin. Nə oldu, düzəlmir, sənə qabağın. Xarab oldu telefonda, xarab oldu. Dincəl, dincəl. Kimin həzəlik çaldığım telefonuydu. Az, nədə az bayaqdan mənə söz atırsınız? Mən sındırdım, özün yıxılıb sındırmadan zibil telefon bu. Yoxsa nədir? Mənim ərimin birinci arvada kimi məndən pul almaq istəyirsiniz? Az, utanıb ölmürsən, yekə arvatsın uşaqla danışığıma bax. Az, sənin üçün Aysu arvat döyrək, uşaqdır, onu danışıqdır, könül. Aynur, nədə az qızımın tərəfini saxlayırsan? Birazdan maşınla qapıla gələndə onda mən sənə deyəcəm. Bəstirində, bəstirində qırdız bir-birimizi də. Arayırdı mənim cilbun xarab oldu. Hələ bilmək olmaz ha, məndən daha nələr gizlədirsiniz. Bəlkə deyirəm, xəzinə zat da var, xəbərim yoxdur. Var, xəzinə bax, öz atonun otağındadır, başın üçün bax düzdürəm. Get hələ bir atonundan soruş, bəlkə vəsiyyət zad eləyib sizə də. Amma çətin, çiçəyə qoyub aton sizə heç nə verməz. Buna bax, telefondan keçdim deyə bəh, problemimə bax da mənim. Bəstirində, bəstirdi siz mənim söhbətlərimizlə. Mənim telefonum, yaşım telefonum. Nə olub? Deyirəm, ay qız, yazıq sevda neynəsin? Bu hamiləyə söhbət olmasaydı, o dərzəsini yazıq çıxıb getməzdi. Onsuz da bir yavru olmuşdun və pərt oldu, üzündən gözündən bəldi. Deyirəm, bütün bunları, necə insanlar var. Nə olub gənə, üç qadın yığışırsın bir yerə, qarqa bazarı açırsınız burada. Heç, heç nə baba, heç nə. Necə yəni, heç nə? Nə olub onu? Heç nə, Mədət dayı, nə olacaq ki? Sağ olsun, könül. Gəldi, tutdu uşağın telefonunu, heç nə. Baxıram, baxıram, saldı yeri, sındırdı. İndi də uşaqda qanı qaralıb da, təptəsə telefon idi, vırdı, sındırdı. Ay, qız, o telefonu içməyimi əlimə keçib ki, sındıram da. Necə yəni? Sən elədin də, sən qurtardın mənim telefonumu. Bir dənə telefondan sarı, az qalırsın bir-birizə, ağzınıza çıxan deyəsiniz, əh.
Ne oğlum telefonu da? Ver bırakıyorum onu. Sevda, Düzü Bey'e onu bu otelde gördüm, eserleştim. Ama sen ona verdiğin cevapları gördüm, sevindim. Başa düştüm ki danıştıklarımın sana tesiri olur. Utanmaz utanmaz hele bir gel bana her şeyi yeniden başlamak teklif edirdi. Utanmır. Sen de bu Ezlof'un hareketine bak. Oradan Fira'ya ümit verir. Buradan da seni elden bırakmak istemir. Sen de gör kime göre işten çıkmak istedin. Düz deyirsən Rauf. Ərizəni yazmaq ən böyük səhvim idi. Gerek yazmazdı. Eyb yox, Sevda, eyb yox. Biz səhvlər bırakmasaq, həqiqəti başa düşməliyik. Ben özüm gidip baş hekimle danışarım, sen de rahat olma, her şey yaxşı olur. Çok sağ ol. Değmez Sevda, değmez. Ama sen de çalış bundan sonra güçlü ol, iradeli ol. İnan ki eğer iradeli olsan, bu cürde devam etsen, hiç kese ne için edebilmeyecek. Siz ondan çoktan boşanmışsınız. O düzelenmir, sen o tabu gücün son olur. Yaxşı Sevda, ben gelirim otağıma. Neyse sözün olsa buralardayım. Böyle özün hiç vaxt gelip beni danıştırmazsın. Hiç ayıp yok. Ne olar? Qoy o gelsin kapıdan girsin içeri. Siz bakın görün ben onu ne güne Cennet mama olmadı da bu. İndi ben bunu size demedim ki gedin basın cemaatin kızın vurun öldürün. Ben bunu dedim ki haberiniz olsun da. Tofiq, beləsini elə vurup yerinde öldürmek lazımdı. Ayman bizim buna yazığımız gelir ki bu öldü ölümden qayıtdı geldi dirildi. Dirildi geldi bizim yazığımız gelir gör bunun çıxartdığı oyunlara bak. Biz yer ölü o dövür. Ben de onu demek istedim de ben de onu demek istedim ki sen özüne bak her şeye göre bu kadar əsəbləşmə. Ne var eyb yok, qoy gelsin be. İşin olmasın. Mənə dediği sözü bak. Onun, o sözüne göre onun elə mən dilini boğazından üzəcəm. Deyən mənə borc olsun. Ne deyib sənə? Hə? Ana mən bir sənə nə deyib? Ne? Ana mənə sonsuz dedi ya, sonsuz. Sənə sonsuz deyib. Sənə. Külümü qoyum onun başına. Qoy. Sonsuz elə onun özüdür ki, gedib bu kadar pulları xaricilərdə tökür ki, bir tane uşağı olsun. Qurban olum ya Allah'a, qurban olum. Vermeyen de vermir de, istəyir belə milyonlar töksün. Sənə ne olub az? Sən niye özü bugünə qoymuşsan? Sən sonsuz azsan be ya. Kulaqları qurmuşum. Cennet hala, bunlar boş şeyler. Ama mən sözün düzü ona biraz yazığım gəlir. Mən 100% bilirəm ki, oğlan ondan əl çəkən döyür. Özü ona küllü miqdarda pul borcludur. Bax, nəyə deyirsiniz andı için, mən bunu öz qulaqlarımla eşitdim, gözlərimlə də gördüm. Belə ki gözüm aydın. Qoy axşam evə gəlsin. Mən bilərəm, o bilər. Heç eyb yox. Qoy gəlsin. Yaxşı da Cənnət mama, bağlayın bu söhbəti getsin də. Mənim ərimin hesabına adam olublar. Mənim ərim gedir bunların borclarını bağlayır. Bu utanma səyasızın mənim dediyi sözə bax. Heç eyb yox. Göz kızım, göz. Qoy qapıdan girsin, halını görər. Mamçıqa qurban olun. Kırt elə qutarıb geçsin de, bağla söhbəti. Mən Vovkan xətirlə. Arxası yaxşıdır, ama bir balaca ekranı çat deyib. Onu da düzeltdirmək olar. Gözdür ya hamısı, gözdür, nəfisdir. Partladır bizi, telefon da dözmədi, partladı ortadan. Ay kız, nə dayanmışsan? Git gözümün içine al, tax üstüne de. Ay kız, bəs verin de. Burada kimdə telefon təmiri yeri var. Usta da mənim dostum da, aparıram düzeltər. Qırırsın elə bir-birisi. Çox sağ ol, baba. Yaxşı. Mən gedim. Da bir-birinizdən yola gedin. Da bir dəfə adam olun da. Az qalırsınız bir-birinizin qanın içəsiniz. Görsən, bugün azı 80 dəfə Elnur üstümə göndərib evə görə. Ay, qurban olum özümü elə. Gör nə təri yandırıb yaxmışam onu, qovrula-qovrula qalıb. Solmasalar, bunlar bizdən əl çəkən deyirlər. Elnurla evi əlimizdən almayana kimi rahat oturmayacaqlar bunlar. Yox, baxma. Hələ ki mən deyəndi. Ay, solmasalar, o səylə gəlirik sən deyəndi.
Onlar vulkan kimi sonradan püskünecekler. Ona da yanı bir aklına senden ben olacağım. Az yaşas. Kitap cümleleriyle danışırım hemen için. Yok bir zelzele. Sokak sokmaz ama sen de hemşehrine değişsen de iyi. Nerede yine gıybetimizi kırırsınız? Ha de işimiz gücümüz yoktu. İki tane derdiniz var, onunla bir sizin gıybetinizi kırmak. Ha sen hele yaşayırsan. Ben de bilem ölmüşsen. Onu görmeyeceksin. Az arada biraz göze tez tez görünü. Bir de başa düşürüm ya seni. Korkundan gizlenmeye deşiği aktarırsın. Yaxşay kız. Fikir verme. Düz deyirsən. Siz hele biraz səbirli olun. Görünsün başınıza ne oyunlar açacağım. Az seni bura çağıran olup. He? Dəvət elədim seni bura. Solmaz. Belə də ki mən öz ərimin evindəyəm. Sən kimsən ki məni çağırasan bura? Az. O divanda da biraz çox otur ne? Birazdan o divanda özünə həsrət qalacaq. Az. Bu saat sənin o saçlarından tutup küçəyinə sürüyəcəm bütün məhəllə konsertə baxacaq. Ayıs olmaz. Elə mən də onu istəyirəm də. Az itin qızı it. Bunun ses sifətinə bax. Görməli məsəbimlə necə oynayır. İt oxşuyur. Alçaq. Sən ev yıxan. Alçaq. Allah sənə lənət eləsin. Hazır, danışma fikirlər. Ayıp sən özün sən. Həkim. Həkim çağ. Solmaz xala nə oldu? Ay solmaz xala. Elnur. Ay solmaz xala. Oldu solmaz xala. Elnur. Elnur. Oldu solmaz. Elnur hamısını bu elədi. Əsəbləşdirdi yazıq qadını. Elnur skor çağır tez elə. Elnur şərabdır yalan deyir. Mən heç eləməmişəm. Su getirsin. Elnur tez elə. Beyninə qazasın. Solmaz xala. Ay solmaz xala. Solmaz xala. Elnur tez elə. Ay solmaz xala nə oldu? Solmaz xala. Alo. Solmaz xala. Solmaz xala. Alo. Az yox, yox, mən burada əli qolu bağlı otura bilmərəm. Qoy gedim onun ki, yerim çıxar. Sən nə xala, xahiş edirəm, otur da. Bir qələt edib sizə bir söz demədim ki, deməyim ondan sonra bir söz. Mənə söz verdiniz axı, xahiş edirəm. Tofiq, elə biz susa-susa bugünə qalmışıq da. Mən vaxtında onun ağzının üstündən vursaydım, görüm onun hünəri var idi mənə bu sözləri deməyə. Nəmiş, indi bir söz deyib, qələt edib, başını divara vurur. Çamuran gələr, deyərsiz öz danışar. Yox, belə oturmaq olmaz. Deyirəm, bəlkə Ayazla danışaq, hə? Ay, arvad, bu oğlun hardadır sən, hə? Gör, saat neçə olub, boy öz keyfində damağındadır. Bir gəlsin, çıxsın da bu evinə işinə də. Yaxşı görüm, güya Ayaz ondan fərri başlıdır, hə? Gör, ha, Ayaz nə edir? Gedir onun patrugasını alır da. Ulan, mən necə özümdən çıxardılar? Yox, yox, mən oturayım. Ay, arvad, otur görək də. Cəmaatın da qardaşları var da, baxırsan, ürək dağa dönür, ürək açılır. Yoxsa mənkilər kimi? Nəmiş, elə deməyi. Allaha xoş getməz. Qardaşdır, arvad. Buynuzları olmayacaq ki. Könül. Ay Könül. Kız ne olur bir yana? Nə deyir, sən hər dəfə bir mahnı qoyursan, ağlayırsan, nə olub axı? Bibi, yaxşısan? Əşi, mahnı qəşəni idi, kövrətdi məni. Deyirəm də, sən niyə özünü belə öldürürsən ki, hə? Ərin indi Allah bilir 15-ci yuxuda xorul deyir. Lazımdır sənə, özünü öldürürsən burada belə. Ay qız, ərimin bu söhbətə nə dəxli var? Mahnı xoşuma gəldi, kövrəldim də. Gedir, gəlir, hələ ərimdən danışırıq. Məncə, baba harada qaldı ki? Zəng elə də ona. Peki, başına iş gəlib? İş gəldi də bir yax. İrsi-irsi keçdi, içəri görmədiyiz. Bəs, mənim telefonum? Telefon hayındadır. Telefonun heç nə, usta deyib ki, sabah gəlib götürərsiniz. Ay, qız, gecə vaxtı nə telefon? Yıxıl yat da. Ayda, mən bütün gecə neyinəcəm, ne telefonsuz? Bübün düzdür də, siz gənclərdə baş açmaq olmur. Bütün gün elə hər şey telefon, telefon, telefon. Telefonsuz həyat yoxdur da, ha? Bunu mənə sən deyirsən, sən deyirsən, Bibi. Bütün günü ancaq sizin əlinizdə deyə telefon. Biri ərindən
Həydiməmiş ayrılır, gəlir bura. O birisi də ki, Moskvaya göndərib, gəlib oturub burada, indi mənə ağıl verir. Heç olmasa siz danışmayın da. Sən görsən nə mınçartdığı oyunu, hə? Fikir verirsən buna. A, bu! İfinitə Sevdadan da 5 çömçə yuxarıymış, hə? A, Sevda bunun yanında quzu balasıymış ki, bizim xəbərimiz yoxdur. Bak, yalan deyirsən, dili nəfəs gedir, gəlir yalan. Abırsızlığı, abırsızlığı, həyasızlığı, həyasızlığı. Dili ilə, bak, dili 10 metrə deyə dili ilə yiyər adamı. Ay Allah, sənə qurban olun. Bu cür həyasız insanlar necə gəlib sən calıyırsan bizim bu ocağa? Necə qıyırsan bizə? Sevda azlıq edirdi, həndi bu bırsız da bir yandan başladı bizim üçün. Yaymış. O deyirlər, ilana zəhər verən kərtənkələ. Bax, həmən kərtənkələ Sevdadır, ilan da Rəna. Çox vaxt o Rənanı Sevda doldurub göndərir bizim üstümüzə. Hə, orası elə deyil, o mana. Amma Məni maraqlandıran bilsən nədir? Pul məsələsidir. Bu Rəyananın görüşdüyü o kişi kim? Niyə kimlə görüşür bu? Heç nə fikirləşmirsən. Yatva düşmür. Nəmiş? Yadında da onun bir neçə gecə evə gəlməməyi. Ha, yadında da. İstəyirsən inan, istəyirsən yox. O vaxtdan mənim içimdə xalq qaldı. Ana, deyirsən yəni, olar elə şey. Nədir? Olmaz. Olar. Uşaqsan sən hələ uşaq. Sən onları başa düşmək üçün böyüməlisən, qızım. Sən bunun yalancılığına bax, yalnazsan sənə qız. Mən boyda kişə yalan danışırıyım. Gör səni girim evə başını oynasaram. Görürsən bunun bu oyuna bax, mənə yalan-yalan sözlər danışmağına bax. Baxarsan sən gör başını oynasacaq. Ayrılın! Haradan sen o terbiyesiz kızın? He? Ona düzgün terbiye vermeyeyim sen. Ne oldu bak Haymedet Daniye? Azar olup dert olup. Yalan danışma bize. Gör o bize yalan danışırsa onun başka ne hayır işleri var. Medet dayı, senden artık derecede xahiş edirəm ki, benim uşağım hakkında belə danışma. Çok xahiş edirəm. Ay kız, ben hele böyle havadan danışmıram be. Deyirəm ki, sən onu hayasız kızın yalancısıdır. Nə olub axı da, nə olub? Bir ətraflı başa sal da, ay mənətdə gəlib elə bir yaxdan qışqırırsan, döşürsən elə Aysunun qabırqalarına. Nə olub, başa sal da. Bir kələ sən haqsızsan, Aysu haqlıdır. Nə kər haqlıdır? O bizə yalan danışır, yalan! Məsələ nədir, hə? Onu soruşuram da. Elə bir yaxdan qızın deyirsən, Mədət dayı, başa düşmədim, elə bu qız bəyəm elə tək mənim uşağımdır, hə? Bunun məsuliyyəti tək mənim boynumdadır bəyəm. Əlbəttə, bütün məsuliyyəti sənin üstündədir. Sən onun məsuliyyətini daşımalısan. Pay atanla, yaxşıdır da. Oğlum Mahmud geçsin Rusiyyətdə Rus qızlarına oturub durub kef eləsin. Burada da bütün evin də əziyyətin, uşağın da əziyyətin mən çəkim. Əladır, vallah belə möhtəşəmdir Mədət dayı. Aynur, mən sənə nə deyirəm, sən mənə nə deyirsən? Para fırladırsan, bu söhbəti? Bu evdə onsuz da nə olsa, günahkarı Aynur, Aysu. Aynur, Aysu. Göydən daş da yaxsa, onun da günahkarı biz olacaq, hə? Əlbəttə sənsən. Sən ona tərbiyə verirsən, də? Onun yiyəsi sənsən, də? Sən bilməlisən, bu neyini, hara gedir, nə ilə məşğuldur? Bax, bu deyə sənin qızının qanacağı, mərfəti. Nə olur, baxıyıb?
Ne olur bak ay Medet dayı. Başa saldan. Ay kız bu telefon var ha. Bak bizim bütün telefonları yığasan, hele çönlün de telefonun elave ediyorsan ora, hamısının kıymetini et bunu almak olmaz. Biri sen geçerdi bu. Bizim neyini biz? Neyini? Deyirəm yani, bu mesele o kadar ağır söhbətdir ki, biz bunu kamerana deyik, yoksa demeyik. Yani məsləhət deməyimiz yoxsa heç deməyək ana. Nəmiş sən nə danışırsan? Hə? Necə yəni deyək, deməyək? A. Bu boyda biabırçılıq çıxardım. İndi sən də başlamırsan deyək, deməyək. Niyə deməyək? Deyəcək, o yana da keçəcək. Qoy deyək, görək indi bunun dili necə çıxır. Qoy görək bizə indi nə deyəcək. Necə cavab verəcək? Deyək, ona deyək, deyək. Buna bax. Nə vaxta kimi dözəcək buna biz, hə? Sen danıştın Kamran'la? Ha, danıştım. Deyir ki, çatıram evin yanındayım. Gelin güzelin gardı olsam. Şükür ola. Koy sağ salamat gelsin, çıksın uşağım. Koy gelsin. Necə deyik bunu? Deyik, deyik. Deyik. Ay, qaqaş, hoş geldin. Sağ ol, sağ ol. Necəsin? Sen necəsin? Salam ana. Ne olur? Necə geldin, ha? Yol yormadı seni. Elə iki gündür yollardayam, dəhşət yorulmuşam. Qalxıb biraz dincəlmək istəyirəm. Ha, yorularsan da əlbəttə ki, maşını sürməyə bəyəm asan məsələdir. Qalx, qalx istəyən dincəl biraz. Yaxşı. Ana, sən necəsən? Belə də, bala. Şükür Allah, pis deyiləm. Yaxşıyam. Obislər işlədə hamısı? Hamısı. Hə, mən meyvə almışam, mətbəxtədir. Onları yer bir eləyərsən, yaxşı? Yaxşı eləyərəm, narahat olma. Nəsə bir tərsiz, elə bil, nəsə demək istəyirsiniz, demirsiniz. Ana, nə olur? Nədir, nə? Deyirəm, nəsə sözlə adam oxşuyursunuz, nəsə olubsa deyin, bilim. Kamran bala, biz bayaqdan Nərminə ilə fikirləşirik ki, sənə bu söhbəti deyik, ya deməyək. Deyik. Belə fikirləşdik ki, səndən bunu gizlətmək olmaz. Sən bunu bilməlisən. Nə olub ki? Nə məsələdir? Yazdıq arvad. Gör nə günlərə qaldı. Allah bilir bunun axırı nə olacaq. Nətər olacaq. Elnur, başına dönüm. Çox ürəyinə salıb eləməyə amana. Cavan adamsan. İki cavanlardır da. Qalın bir dözümlük. Elnur, qurban olma özü qoru. Yaxşı. Amanın günü dözü qoru, ay Elnur. Sağ ol, ama. Sağ ol. Görəyə nə olur da. Görəyə nə olur. Sən əsas özvə, özvə bax, ziyan olmasın. Başa düşmürəmi? Siz nədən danışırsınız? Sənə qalmayıb, Fərdə xanım. Elnur bilər, mən bilərəm. Baz, necə yəni mənə qalmayıb? Gözümün qabağında min oyundan çıxırsınız, mənə qalmayıb. Az, bir sus da. Nə qarışırsan, özümüz bilərik. Az, necə yəni özümüz bilərik? Gözüm görə görə min oyundan çıxırsınız. Siz bilirsiniz, biz xəstəmizdən vəziyyət verdik. Nəyə, siz yaxınısınız, sir? Bəli. Oğlusunuz. Xahiş edir xanımlara deyin, dəhlizə gözləsinlər. Burada bu boyda səhsükü yaratmaq olmaz. Başlayın, başlayın. İki üstüdəki xanımlar, köylə cana cəmat olmaz. Yaxşı, yaxşı. Nə oldu? Və niyə səsin çıxmır? Ola bilməz. Nə ola bilməz? Mən yalan danışıram. Ola bilər. Mənim kızım mənə yalan danışmaz, Ay kız, onu elə sən körləyibsən də. Həmişə mən onu danlayanda sən onun tərəfini saxlayıbsan. Bax, ona görə belə çiçəklər açır bizim başımıza. Bax, yenə də kızın deyirsən də. Valla, pis şey olanda günahkar bizi. Nə olar bir dəfə də yaxşı bir işimizi görəndə dinəndə siz, kızım. Hani o yaxşı iş? Qoy olsun, görüm də o yaxşı işləri də. Qoy görüm də, onda deyim ki, Aynurun qızıdır.
Yoxdur axı. Çağırdı o kızı. O gəlsin məni başa salsın görün bu nə məsələdir. Çağır. Acı niyə durursan burada? Gel çağır da. Mən bilmək istəyirəm ki bu qədər pul onda hardandır? Mədət dayı, onda bu qədər pul hardan olacaq? Sənin ona verdiyin cib xərcləkləridir də. Yazıq uşaq onu yeməyib, içməyib, qəpik-qəpik üst-üstə qoyub yığıb ki, bir dənə telefon alsın da. Burada nə var ki, onun yaşıtları hamısı elə qəşə telefonlar işlədir ki, o uşağın haqqı yoxdur, bəy. Ay qız, biz ona nə pul vermişik ki, onu yığa-yığa-yığa gedə belə bağlı telefon alaq? Ondan o telefonu almaq mümkündür. Yeri sağır onu görün. Geri də. Duru beni bana bakır. Çağır onu bura. Deyirəm ki, yoxdur da, mədəniyyətin yoxdur ki. Üzü cəmiyyət arasında apara da bilmirsən. O qədər dörd divar arasında olmuşsan ki, yoxdur da, yoxdur. Mən nəyi qoyub, nəyi axtarıram. Demə, sən bu sözləri mənə deyirsən də, hə? Deyirəm, heç olmasa biraz abırın, həyan olsun. Bir utan da özündən. Bəs sən qapınızdakı toyuq damından başqa nə görmüsən ki? Sən Allah bəsdir də. Deyirəm ki, yazıq Elnur olmasaydı, yaxşıdır ki, belə də götürsə, gəlib alıb səni, bir səvab eləyib. Yoxsa sən Allah, səni bu ağınla, bu vid fasonla, mədəniyyətsizliyinə kim alardı səni? Neyini məliydim Ləman xanım? Səni kimi 50 dənə ərə gedib boşanaydım? O 50 dəfə ərə getmişəm, belə əcəb eləmişəm. Bax, belə 51-ci də Elnur olacaq. Ləman, sən nə danışırsan? Utanmırsınız, utanmırsınız. Abrınız həyəm üçün, yekə bulmazsınız sizi. Nəsəs buyurub aləmə. Həkim deyir, ged olanı muğlatdır da, sakit elətdir da. Nə olub? Dalaşırsınız ki, cəhənnəm onun evdə dalaşın. Nə olub sizə? Buranın olan yeridir. Yaxşı, Elnur. Dayı olmayacaq. Söz verilir, sakitcə qalırıq burada. Səsimiz də çıxmayacaq. Bak, bu da deyirəm, ha. Həkimi cürbalayla sakitləşdirdim, ha. Mən gedirəm palatıya. Cıngırını çıxmasın, işte mən. Yaxşı, Elnur. Yox, yoxdur. Özü elə varsan da, öbür küçük ölüm. Ey, çöllüyün ortasındasın. Az biraz mədəniyyətin olsun da. Bura xəstəxana deyil, burada səs köyləmək olmaz. Özü elə bir ki... Süleyman, sənə baxıram. Fikirləşirəm ki, Allah da Allah sən belə, nə bilmək, nur, avır, həya, mədəniyyət deyən heç bir şey verməyib də. Səndə bir qram olsun, ondan bir əsər, əlamət yoxdur. Yoxdur da. Saxla, sən Allah, bəsdir. Başımı ağrıtma. İndi sənə görə Elnur gələcək, yenə ağzından çıxan deyəcək bizə. Onda bir dilini sakit elə də. Səni ilanca qoysunlar evdə, oturasan, bişirəsən, düşürəsən, bəs salam. Yoxdur səndə başqa. Sən ala, sus otur orada. Sənə görə mən Elnurdan söz götürmək istəmirəm. Səninki də odur ki, gündə ərə gəyib çıxasın. Başqa işin gücün yoxdur. Biriviz mənə izah edin görüm, nə olub? Ay oğul, harı tələsirsən? Keç mətbəxə Nərminə sənə çay kürək versin, kürək ye, rahatdan, sonra da aşağı. Hə, gidək yemək, yiz mi? Nə rahatlanmaq, rahatlanmaqdan keçdi day, deyin ürəyim patladı, deyim görə nə olur. Qaqaş, biz ana ilə oturduq, fikirləşdik, elədik. Bir şey demək istəyirik sənə, amma istəmirik də sənə əsəbləşəsən, stres keçirəsən. Yəni, normal qəbul elə məncə bu şey. Yaxşı. Ay oğul. Deyim. Sən bilsən yaxşı. Dünənləri Tofiq. Hə. Tofiq. Hə də, hə. İşin hə. Yanında. Hə. Görüb ki, Rəna klinikanın qabağında birilə danışır. Kimlən? Bəs qaqaş, məsələ də ondadır da. O kimliyi bizə çox maraqlıdır. Deyir ki, bir dənə kişi idi, amma biz tanımırıq ha, hansı kişidir. O söhbətdə nə olub, nə olmayıb, biz yəni dəqiq bilmirik, amma bilirik ki, bir dənə kişi ilə söhbət edib yəni, Rəna. Başa düşmədi. Necə yəni kişi ilə söhbət edir? Nə istəyirmiş, kimiymiş ki? Görüb ki, bunlar dayanırlar, bir yad kişi ilə söhbət edirlər. Deyir, istədim qulaq asım, amma maşınların səsindən yaxşı işitmədim. Bir dənə onu bildim ki, bu nəsə kişi bunu desən qohumu idi, nə idi? Bir də deyirdi ki, mən sənə pul vermişdim, amma pullar nə oldu? Yəni uzun sözün qısası, bu Rəyanaya verdiyi pulları geri istəyirmiş bundan, deyəsən.
Gördün Kamra, mən deyəndə mənə inanmırdın. İkicə gün deyə Cəmsi evdən çıxmışsan. İkicə gün. Gör bu iki günün ərzində bu qız nə oyunlardan çıxır. Mən vaxtında sənə deyəndə bundan sənə arvad olmayacaq. Mənə inanmırdın. De, gör indi nə oyunlardan çıxır, gör. İndi mən gedib soruşaram, görüm o kim idi. Kamra, gedmə, gedmə, deyən, gedmə. Bir dəqiqə gözdə tələsmə də, gedmə deyən. İstəyirsənsə danış. Yox, əgər danışılası deyilsə, o başqa məsələ. Yenə də Cənnət xala? Yox, əgər Cənnət həmişə var. Bu dəfə başqadır. Nə olub ki? Rövşən. Yenə də? Bugün gəlmişdim. Küçədə görüşdük. Nə istəyirdi səndən? Əslində, belə baxanda heç nə. Sadəcə soruşurdu ki, necəyəm, əhvalım necədir. Deməli, narahat olub səndən ötürü. Açıq olmanın özü həmşə narahat olub. Həmşə mənə fikirləşib, düşünüb. Rəna, mən belə başa düşürəm. Rövşənin hər dəfə gəlişi, səni görməyi, səndə qəribə istər ayadır. Hə, elədir. Deməyə çətinliyi çəksəm də, yəni, özüm-özümə etiraf eləməkdən qorxsam da, elədir. Bilirsən, Rövşən hər şey eləyir ki, mən xoşbəxt olun. Yəni, əlindən nə gəlsə eləyir, nə fədakarlıq desən elədir, tək mən xoşbəxt olun. Arada özümdən tək qalanda Kamranla Rövşəni fərqləndirirəm.